cəmiyyət xəbərini təqdim edirəm. Azərbaycan Milli Elmlər Akademiyasının Gəncə bölməsinin Türkiyəyə ezam olunmuş əməkdaşları Gəncə şəhərinin tarixinə dair sənədlər və Nizami Gəncəvinin əsərlərinin əlyazmalarını əldə edib. Türkiyənin bir neçə arxiv və kitabxanasında aparılan araşdırmalardan sonra Başbakanlıq Osmanlı Dövlət Arxivindən Gəncə şəhərinin hərbi, siyasi və iqtisadi tarixinə aid 181 arxiv sənəd toplanaraq akademiyaya təhvil verilib. Əsli Fransa Milli Kitabxanasında saxlanılan Nizami Gəncəvinin əsərlərinin 1365-ci ilə aid 649 ədəd əlyazması və xəmsiyə həsr olunmuş 25 miniatürün sürəti İstanbulun Süleymaniyyə kitabxanasından akademiyaya gətirilib. Araşdırmalar zamanı Qafqazın tarixinə aid çoxlu sayda əlyazma, miniatür və kitabların sürəti də tapılıb.